Vanqanın Azərbaycan haqqında dediyi şok öngörü. Niyə illərdir bu haqqda məlumatlar gizlədilir? Azərbaycanı nə gözləyir? Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Dünyaca məşhur Vanqanın öncə görməli ilə bağlı fikirlər Ukrayna ətrafında baş verən hadisələrdən sonra yenidən gündəmə gəlib. Vanqanın 2011-2016-cı illəri əhatə edən proqnozları sırasında Azərbaycanla bağlı olan əlbəttə ki diqqətimizi çəkməyə bilməz. Məşhur öncə görən Azərbaycan haqqında proqnozunu 30 may 1993-cü ildə verib. Videoda Azərbaycanlı jurnalistlərə deyilən sözlərin sonradan unudulduğu qeyd edilib. Vanqanın Azərbaycan haqqında fikirləri belədir. Siz elə bir ölkədən gəlmisiniz ki, orada çoxlu qan var, çoxlu ağlayan uşaqları görürəm. Siz tale tərəfindən özünüzə aid olmayan şeylə vuruşursunuz. Siz uduzacaqsınız. Lakin bu hələ başlanğıcdır. Qızıl görürəm, hansı ki sizin üçün xoşbəxtlik gətirmir. Əli qandalda olan yüzlərlə insan, onlar daha 30 il dözəcəklər, amma təslim olmayacaqlar. Onların sonradan öz torpaqlarının sahibi olmağını görürəm. Onları zəncirlərə bağlayan şey əsrlərlə itəcək və sonda qələbə qazanacaq və həmin insanlar xoşbəxt yaşayacaqlar. Bəli, və həmin tarixi an 30 il sonra baş tutdu. Azərbaycan işğal altındakı torpaqlarını azad etdi. Ölkə ərazisi üzrə tam suverenliyimiz bərpa olundu. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.